Biz devam edirik, əziz tamaşaçılarımız. 18-ci Bakı Beynəlxalq Caz Festivalının əsintisi hal-hazırda səhər çağında da hiss olunacaq. Çünki festivaldan çox dəyərli qonaqlarımızı, dünya şöhrətli musiqiçiləri səhər çağında izləmək, dinləmək imkanınız var. Xoş gəlmişsiniz hər biriniz. Salamlayırıq sizi, xoş gəlmişsiniz. Və qonaqlarımızı təqdim etmək istəyirəm. Bakı Caz Festivalının direktoru Leyla xanım Əfəndiyeva. Caz ifaçısı Cavanşir Abdullalı bizimlə bərabərdir. Xoş gəlmişsiniz. Dünya şöhrəti İtalyan musiqiçi, caz festivallarının laureatı Fabio Lepore. Görkəmli caz arfa virtuozu Edmar Castaneda. Və Azərbaycan Dillər Universitetinin tələbəsi Aysel Kərimova qonaqlarımızla ünsiyyət qurmaqda bizə kömək eləyəcək. Xoş gəlmişsiniz. Hər birinizə salamlayıram. Xoş gəlmişsiniz Azərbaycanımıza, bizim Bakımıza və nəhayət bizim bu gözəl studiyamıza, əziz qonaqlarımız. Leyla xanım, ilk olaraq sizinlə başlayaq söhbətə. Artıq 18-ci dəfədir ki, bu gözəl bayram, caz bayramı, Bakı Beynəlxalq Caz Festivalı keçirilir. Bu dəfəki festivalın özəllikləri, ümumiyyətlə proqram haqqında sizə eşidək ilk olaraq. Hamını salamlayıram, sabahınız xeyr olsun. Demək, bu il, bəli, 18-ci ildir və biz artıq bir ömür yaşamışıq, caz ömrü. Hər il çalışırıq ki, proqram zəngin olsun, maraqlı olsun. Və bu il doğrudan da çox, mənim üçün şəxsən çox maraqlı proqramdır. Çünki burada həm gələn ifaçıların adları özü, yəni, öz... Samballı ifaçılar gəlirlər. İfaçılar həqiqətən qeyri-adi, dünyada tanınmış musiqiçilərdir. Məsələn, bugün studiyada Edmar Castaneda gəlib. Bu, dünya şöhrətli musiqiçidir, yeganə musiqiçidir ki, cazı arfada ifa edir. Çox maraqlıdır, çox gözəl. Bəli, həm Grammy nominantları, həm Grammy mükafatçıları gəlir. Ondan başqa, bütün proqram elə tərtib olunub ki, cazın ayrı-ayrı istiqamətləri əks olunacaq bu proqramda. Həm Brazilian caz, həm daha mürəkkəb caz, ondan sonra elektron musiqi, eksperimental caz və s. Və musiqi proqramından başqa maraqlı tədbirlər var. Məsələn, dünən caz və vinil kimi belə bir bizdə axşam keçirildi Fuad Axundovun təqdimatında. O qədər maraqlı idi ki, inanın, biz çox böyük zövq aldıq. Azərbaycanda vinil plastinkanın necə inkişafı 20-ci ildən başlamış, yəni keçən əsrin 20-ci illərindən bugünə kimi necə inkişaf edib bu vinil plastinkalar və s. Yəni, proqram tam rəngarə və şəxsən mənim özüm üçün çox maraqlıdır bu tədbirlər. Görürəm ki, 3 ilk gün klubda keçdi, UN klubu var, belə bir klub və inanın ki, o qədər adam var idi. Yəni, insanlar toplaşdı, çox adam deyirdi ki, bilet tapa bilmədi və s. Çox gözəl keçdi. Bu gündə tədbirləriniz var, Beynəlxalq Muğam Mərkəzində? Bəli, indi deməli klub formatından keçdik Beynəlxalq Muğam Mərkəzinə. Artıq da auditorium konsertlər olacaq. Bəli, Fabio Lipurun konsertidir bugün. Çox super müğənnidir, çox maraqlı İtalyan ifaçıdır. Və bir gündə bizdə Heydər Əliyev mərkəzində Brazilian Landscape adlanan belə bir böyük konsert olacaq və həmən günü çox maraqlı bir Azərbaycanın əməkdar artisti Eldar Qurban belə bir deməli bizim xudorjnik. Rəssamımız var. Xüsusi olaraq sərgisi təşkil olunacaq orada. Bakı Caz Festivalı üçün Eldar müəllim işləyib və yeni işlərini təqdim edəcək konsertdən əvvəl. Bu da çox maraqlı bir sərgi olacaq. Belə, yəni proqram doğrudan da maraqlıdır. Çox zəngindir. Hər dəfə izləyiciləri, dinləyiciləri fərqli tədbirlər gözləyir. Mən istəyərdim elə Fabian, cənab Fabianla davam eləyək. Azərbaycan
tamaşaçısı, Azərbaycan caz sevərləri həqiqətən də çox həssasdırlar və düşünürəm ki, bugün onlar sizin konsertinizi böyük maraqla, böyük sevgiylə qarşılayacaqlar. Siz nə gözləyirsiniz Azərbaycan izləyicisinə, tamaşaçısına və maraqlıdır, cənab Fabian ilk çıxışıdır Azərbaycanda, yoxsa necə? Yox, ilk deyil. Okay. What are you waiting for Azerbaijani people? Because Azerbaijan audience is so excited about your music. And what are you waiting for Azerbaijan people, their hospitable kind? I know the audience because this is not my first time here in Baku. Bakıda birinci dəfəsi deyil. And I'm so happy to come back after the pandemic. Yeah. It's there is a funny story because I had my first concert cancelled for COVID. Was the 8th March 2020 in Baku Mugam Center, and now I'm coming back for the Baku Jazz Festival. So I'm so emotional and to come back to the audience of Azerbaijan that I really love. Azərbaycana dediyimiz kimi birinci gəlişi deyil və pandemiyada 2020-ci ildə 18 martda bir dəfə Bakı Muğam Center-də, Muğam Mərkəzində də konsert olub və bu çox maraqlıydı deyil və hal-hazırda çox emosionaldır Azərbaycan xalqının qarşısına çıxış edəcək üçün. Çox maraqlı. Bəli, biz də səbirsizliklə gözləyirik. Mən çox gözəl və dünya şöhrətli musiqiçimizə sizə müraciət edeyim. Ümumiyyətlə, arfa, caz, Leyla xanım. Biraz fərqli kontekstlərdən yanaşır musiqiyə bu alət. Necə deyirsiniz? Ümumiyyətlə, cazda ayrı-ayrı alətlər istifadə olunur. Özünüz çox gözəl bilirsiniz. Kanonda ifa etmişsiniz. Bəli, sizin layihəniz idi orada. Rayan Sultanlı layihəsində. Yəni, belə bir ayrı-ayrı o alətlərin cazda istifadə olması, balaban, tar, arfadır. Bu çox maraqlı çıxır. Yəni, amma arfa doğrudan da... Adətən müşahiyyətdə arfanı görmüşük, amma solist olaraq, məhz solo ifasında çox fərqli olar məncə. Siz elə bir ki, mən konsertində olmuşam Edmar'ın. Yəni, elə bir ki, bir orkestr çalır. O qədər... Maraqlı ifadə. Leyla xanım, etiraz eləmirsə, bu barədə elə dəyərli musiqiçimizdən fikirlərini eşidək. What's the difference between normal concert and arfa, jazz music? Can you just talk about it more? Okay, yes. The harp that I play is from Colombia. Yes. And there's many kinds of harp, like the classical harp. Yes, yes. In South America, we have a tradition of harps. There's an island harp, there's African harp. So it's many kinds of harps, you know. I play the Colombian harp. Okay, deyir ki, harbın arfa musiqisinin bir çox növləri var. Mən Kolumbiyadan gəlirəm, orada klasiki, Amerika və müxtəlif formalarda arfadan istifadə olunur. Yəni, çox geniş şaxəlidir istifadəsi arfanın orada. Yeri gəlmişkən, hal-hazırda... Sizin musiqiniz səslənir fonda. Cənab Edmar'ın musiqisi səslənir fonda. Buyurun. It is your music, we use a background, yes. Yes, that's one of my compositions that are entre cuerdas, between strings. Yes, and it's try to do a tradition with a little improvisation. Yes, yes. Deyir ki, bəli, mənim istifadə elədiyim, mənim yazdığım musiqidir, hal-hazırda orada səslənir. Öz bəstəsidir. Bəlkə biraz dinləyə, hə? Hə, buyurun. Möhtəşəm, çox gözəl. Geri gəlmişəm, bu axşam konserti gözlənilir. When is your concert? We play tomorrow night with a great Gregoire Maret on harmonica. It's a beautiful duo that we have, so I'm looking forward. Sabah axşam üçün. Sabah axşam. Bu gün axşam Fabio Leporenin konserti gözlənilir. Buyurun. Konsert bugün axşam saat 7-də olacaq. Çox gözəl caz bayramı yaşanır. Həm bugün, həm sabah, bax, belə gözəl dəyərli ifaçılarımızın, dünya şöhrətli az ifaçıların konserti Bakıda. Bu çox sevindirici haldır. Bakıda məhz belə ulduzların, caz ulduzlarının çıxışı... Azərbaycan ulduzları ilə bərabər, bəli, bir səhnəni bölüşməsi sevindirici haldır. Yeri gəlmişkən, elə Azərbaycanın gənc perspektivli ifaçılarından biri, hansı ki,
bu layihədə, bu festivalda çıxış eləyir. Cavanşir Abdullalın da yəni festivalda uğurla çıxış edən gənclərimizdən olur. Cavanşir dünən I'm Jazz Man müsabiqəsi keçirilir Bakı Jazz Festival çərçivəsində və Cavanşir birinci yerə layiq olundu. Təbrik edirik. Bu çox istedadlı və gələcəyin ulduzudur, dünya ulduzudur, inanın. İnşallah. İnanırıq, əlbət. Maraqlı piyano çıxır. Cavanşir, buyurun, sizə işləyirik. Təbətə görə birinci növbədə təşəkkürümü bildirəm. Mənə dəyər verib birinci yerə layiq görən müziklərə təşəkkürümü bildirəm. Onlar böyük motivasiya verirlər biz gənc musiqiçilərə. Ümumi Bakı Caz Festivalının konsertləri olsun, müsabiqəsi olsun. Bizim orada iştirakımız, o jam sessionlarda, o musiqiçilərlə tanış olmağımız hamısı bizə böyük motivasiya verir. İnkişafımıza yol açır. Cavanşir bəy, sizin repertuarda hansı kompozisiyalar yer almaqdadır? Əvvəla cazın hansı janrındasınız və hansı kompozisiyalara müraciət edirsiniz? Yerli olsun, əcnəbi ifalar olsun, müəlliflər. Mən daha çox caz bebop janrında ifa edirəm. Yəni bu janrda öyrənirəm hələ. Daha sonra yəqin ki inkişaf elədikcə daha böyük eksperimentlər olacaq. Müasir cazda. Bunu tələb eləyir. Müasir dövrün izləyicisi bunu tələb eləyir. Təklif edirəm Cavanşirin ifasını da qısaca dinləyək əziz tamaşaçılar. Cavanşir Abdullalın ifasında da qısa bir, kiçik bir fragment izlədik. Biz istəyərdik bugünə fokuslanaq. Bugün Azərbaycan tamaşaçısına, eləcə də ölkəmizdə olan əcnəbi qonaqları möhtəşəm bir konsert gözləyir. Bakı Beynəlxalq Muğam Mərkəzində cənab Fabionun ifasını izləmək üçün gələcək tamaşaçılarımız çıxışında qeyd etdi ki, ilk dəfə deyir Azərbaycana gəlirəm. Bundan öncə, pandemiyadan öncə paytaxt Bakıda səfərdə olub. Bu dəfəki proqram nə ilə fərqlənəcək? Yeni ifalar varmı? Yeni musiqilər, yeni bəstələr olacaqmı? Bax, bugünkü proqramda. Bəlkə Azərbaycan əsərləri də var repertuarda bu dəfə. What's the difference of your today's concert? Can you talk about today's concert program? Yeah. Something like this, yeah. It's I will sing with two wonderful jazz Italian musicians. There are Bruno Montrone on piano and double bass Camillo Pace. And we will perform some songs of my career that it is a mix of Italian songs with a jazz style and also some surprises that I want to show to the audience tonight. Bir neçə İtalyan caz musiqiçisi dostu ilə birlikdə performans göstərəcək, çıxış eləyəcək və sizi deyir ki, axşamki çıxışda sürprizlər də gözləyir, yeniliklər də ola bilər, onu tamaşasının qarşısında nümayiş etdirəcək. Sürpriz olaraq saxlayırsınız. Bu da çox maraqlıdır. Bizim də sizə bir sürprizimiz var. They also have surprises. Hal-hazırda, bəli, Fabio Leporun ifası səslənəcək. Your song, please. Çox gözəl. This is from my last tour in Brazil. Axırıncı Braziliyada çıxışındandır bu göstərim. Bu Braziliyadakı çıxışınızdandır. It's a trio from Brazil. In June, last June, I was there for a really nice tour. Braziliyadakı 3-cü iyun ayındakı çıxışıdır. Çox gözəl, təbrik edirik. Bu axşamki konsertinizdə də sizə uğurlar arzulayırıq. Leyla xanım, bax 18-ci Bakı Beynəlxalq Caz Festivalından danışırıq hər halda. İrəlidə bizi nələr gözləyir? İrəlidə böyük
yani hadiseler, konsertlər. Aha. Bu ili nəzərdə tutmuşuz. Bəli, ayın 16-sına qədər davam edəcək. Yox, yəni 16-sına qədər proqramda nələr bizi gözləyir. O da olsun, elə gələcəkdə 19-cu festivala da bir imkan olsa nəzər salaq, əgər konturlar cizilirsə. Mən nəyə görə soruşdum, çünki festival getdikcə, yəni konsertlər, biz o cavanları görürük, burada çox şeylər baş verir və biz başa düşürük ki, gələcəkdə nələrsə, çox gözəl hadisələr gözləyir bizi cazda. Yəni mən onu Azərbaycan cazı adına deyirsiniz. Azərbaycan cazı adından. Bəli. Yəni deyirsiniz estafet çox gözəl şəkildə irəliləyir. Artıq biz bunu görürük. Bir iki il bundan əvvəl biraz bizdə belə bir elə bir stop var idi. Mən onu efirlərdə də deyirdim ki, hələ ki biz tapmırıq, görmürük belə məsələn perspektivli gənclər. Bizdə İsvar Sarafski var bizim ulduzumuz və ondan sonra elə bir ki biraz uşaqlar çalırdı, yəni oxuyanlar da var və s. Amma belə bir ulduz görmürdü. Dünya miqyasına çıxan musiqiçilər. Ancaq hindi var. Leyla xanım, amma burada bir təbliğat mexanizmində qeyd eləmək lazımdır. Yəni, biraz təvəzzökarlıqdan uzaq da çıxsa qeyd eləyək ki, bizim hal-hazırdakı mədəniyyət kanalımızda çox gözəl caz konsertləri, çox belə maraqlı, çox unikal kadrlar mı deyim, unikal konsertlərdən görüntülər, bu da caz musiqinin inkişafında öz müsbət təsirini mütləq və mütləq şəkildə göstərir. Elədir, ümumiyyətlə, mədəniyyət kanalı artıq neçə illərdir. ASTV mədəniyyət festivalın ilk ilindən, 2005-ci ildən yəni işıqlandırır. Nəinki xəbərlər, bütün konsertlər lentə alınır və sonra bunlar işıqlandırır. Amma o ki qaldı ki, bəli, o ki qaldı ki, bizim proqrama dediyim kimi, yəni biri-birindən gözəl və maraqlı konsertlər göstərir bizi. Yəni, bu, mən hamını dəvət edirəm, hətta deyirəm ki, uşaqları da götürün özünüzlə. Ki, hə, uşaqlar da konsertlərdə yeni bir şeylər eşitsin, caza, yəni, maraq göstərsin. Çox gözəl, məncə bugün eşidəcəklər, bax, bu festivalda eşidəcəklər. Biz sizə təşəkkür edirik. Təşəkkür edirik, uğurlar arzulayırıq. Çox sağ olun, bütün qonaqlarımıza minnətdarıq. Leyla xanım Əfəndiyeva, Bakı Caz Festivalının direktoru, Cavanşir Əbdülləli caz ifaçısı, eyni zamanda dünya şöhrətli İtalyan musiqiçi caz festivallarının laureatı Fabio Lapore və Edmar Castaneda, görkəmli caz arfa virtuozu. Minnətdarıq sizə. Aysel xanım Kərimova, sizə də ünsiyyətiniz üçün təşəkkür edirik. Çox sağ olun. Uğurlar. Tamaşaçılarımızla xoş notlarla, caz notları ilə sağollaşırıq. Zövqünüzü hər zaman Mədəniyyət kanalında kökləyin. Uğurlar arzuluruq. Sonda sizə Azərbaycan cazı ilə baş-başa qoyuruq. Əziz tamaşaçılar, uğurlar.